Salam, mən Məhəmmədov Pərviz, Əli Pənahoğlu, Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinin birinci kurs tələbəsiyəm. Bu yaxınlarda sosial şəbəkələrdə mənə çox, necə deyim, təsir edici bir videom paylaşıldı və orada bayrağa qarşı səhv bir hörmətsizlik etmişdim. Ona görə də yəni, bütün hər kəsdən, xalqımdan üzr istəyirəm. Yəni, müəlliməmin dərsini pozduğuma görə də, yəni, o dərsimə yəni müəllimə hörmətsizlik eləmişəm, yaşlı müəllim olub. Tutorumuza qarşı da hörmətsizlik eləmişdim, bir neçə həftə bundan qabaq, yəni ona qarşı da üzrümü istəyirəm. Yəni demək istəyirəm ki, sosial şəbəkələrdə hər kəs yəni, qınayır, bilmirəm mənim tərəfimdə saxlayırlar yoxsa yox, amma onlar öz reytingini qazanmaq istəyir. Xahiş edirəm, heç bir şey etməyin, siz daha da işi qəlizləşdirməsinə səbəb olursunuz. Yəni, mənim haqqımda, mənim barəmda iş açılmasına səbəb olursunuz. Bunu Bakı Dövlətin Ağsaqqallar Şurası xüsusi müəllimlər hər şeyi öz yerinə, öz qaydasına qoyur. Yəni, mənə görə də narahat olmayan, o reyting qazananlar da bu videoların yəni, silinməsini xahiş edirəm. Yəni, o videolar silinsin.